Okay, Google. Azərbaycanın ən böyük rayonu hansıdır? Hazırda ölkəmizdə 4248 kənd, 78 şəhər və 63 rayon var. Ərazisinə görə ən böyük rayonlar arasında Abşeron, İsmayıllı, Şəki, Qubanın adını çəkmək olar. Lakin bu siyahıda birinci yeri Kəlbəcər tutur. Onun sahəsi 3050 kvadrat kilometrdir. Yəni Kəlbəcər Azərbaycanın 3,5%-ni əhatə edir. Kəlbəcərə rayon statusu 8 avqust 1930-cu ildə verilib. Bu ərazi ən qədim yaşayış məskənlərimizdən biridir. Kəlbəcərdə yerləşən zar mağarasında daş dövrünə uyğun gələn əmək alətlərinin tapılması həmin ərazidə 40 min il bundan əvvəldə yaşayışın olduğunu deməyə əsas verir.